sərgəli variantı keçərliyidir, yoxsa yox? Yox. Tutmuşam. Hoppa! Özləri yazırıq buna. Qətiyyən. 50 minli müğəndirə elə özümə. WhatsApp-ı təmizləyib giriş sevə. Bizdə adı bir şeydir, yəni mən köynəyimdə tanalli var, yox. Məndən də pis adamlar var. Sən onu soruşma məndən. Mənim ona yazdığım bir SMS-i Instagram səhifəsində paylaşdım. Bəli, müğənnidir, blokdadır məndə. Gəlinliyi masasında görsəm, gəlcəm. Ruhiyyədən xatın üzətməyə olur. Gecik bilirsin mi? Yo, sevgilim aldı, getdi. Bombardımanda hər yer qara, bombardımanda. Qala zaman, qala zaman. Bir daha Cavidə yığın.